Salam əziz Zəfər TV izləyiciləri. Demək ki, bugün biz 2 Mart 2022-ci il bir şəhidimizin ocağına gəlmişik və digər şəhidimizin valideyni iştirak edir burada. Biz deyərkən Azərbaycan Respublikası Şəhid Ailələri Əlil və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyi olaraq Baş İdarə Sədri Tahir Məmmədov söz veriləndə özünü tuturlar barədə məlumat verəcək. İlyas müəllim, hüquq şöbəsinin birinci müavini. Ramil müəllim, Nəzarət Təftiş Komissiyasının direktoru. Və Qafar müəllim, Təhlükəsizlik Xidmətinin rəisi. Mən Azərbaycan Respublikası Şəhid Ailələri Əlil və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Mətbuat Xidmətinin rəhbəri, Səbah Şöbəsinin sədri və eyni zamanda Zəfər TV VN kanalının baş redaktoru təhsilçisi Məhərrəm Əliyev. Bugün şəhidimiz hərbi dəniz qoşunlarının xüsusi təyinatlısı kapitan leytenant Həşimov Fərrux Mirzəmməd oğlunun ocağına yığışmışıq. Onun anası Cəmilə xanım iştirak edir, atası Mirzəmməd müəllim iştirak edir və ikinci şəhidimizin anası da təsəlli vermək üçün və öz sözlərini, öz balasının haqqında söhbətləri etmək üçün Novruz Məmmədovun anası Şəfiqə xanım da burada iştirak edir və digər qonaqlarımız Bib oğlu, day oğlu, qardaş, onlar hər biri danışanda özlərini təqdim edəcəklər. Mən istəyirəm sözü ilk öncə baş idarənin sədri, birinci Qarabağ müharibəsindən ikinci qrup Qarabağ qazisi, Azərbaycan bayrağı ordenli və qısa məlumat verim ki, vətən müharibəsində 5 orden medala layiq görülmüşdür. Hərbi ekspert, hərbi hüquqşünas və etiqadda olan polkovnik leytenant Tahir Məmmədov. Buyurun, zəhmət olmasın. Bugün biz Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda bağlı vətəni sevən layiqli övladlarımız və vətən torpaqları üçün öz canlarını fəda verən bu torpağa qanlarını qataraq şəhid olmuş qardaşlarımızdan söhbət açacağıq və bunlardan biri də kapitan leytenant belə götürdü, yəni dəniz pişiyi adlandırılan xüsusi təyinatlılar dəstəsində xidmət edən kapitan leytenant Həşimov Fərrux Mizəmmədoğludur və biz bu günləri onun evindəyik, ailə üzvləri ilə birgə əyləşmişik. Bugün biz Fərrux qardaşımızı yad etməyə gəlmişik və onun döyüşən ordunun tərkibində döyüş tapşırıqlarını yerinə yetirməsi ilə bağlı müzakirələr olunacaq. Yəni onun şəhidlik zirvəsinə uzanması ilə bağlı göstərdiyi xüsusi şücaət və qəhrəmanlardan mövzu açılacaq. Yəqin ki, bibisi olur, dayısı olur və anası, atası və bizim burada heyətimiz də var. Bu hafta biz gedik danışacağıq və mən Müzəffər dayıya, Müzəmmət müəllim, əziz qardaşım, sizin övladınız Azərbaycan Respublikası üçün doğuldu və Azərbaycan Respublikasının hərbi bütövlüyü, suverenliyi, müstəqilliyi və konstitusiya quruluşu olduğu üçün bu torpaqlara canını fəda verdi və torpaqların azad olunmasında Azərbaycan Respublikasının hərbi bütövlüyü uğrunda xüsusi şücaət göstərərək qəhrəmancasına şəhidlik zirvəsinə uzanaraq şəhidlik adını sizə yox, Azərbaycan xalqına verdi. Yəni, bu xalq şəhid sözünə uda tutur. Bu xalq şəhid sözünə hörmətlə bəslənən bir sözdür. Bu şəhid sözü ən yüksək bir zirvədir. Bu zirvəyə uzanmaq üçün 1-ci Qarabağ müharibəsində 100 min qoşundan 25 min nail oldu Tanrının qırmızı ruskası ilə.
Və vətən müharibəsində də 3000-ə yaxın şəhid, 80000 qoşundan 3000-ə şəhidli statusu Tanrının nüsxəsindən yazılmışdır. Və hətta müharibədə belə şəhid olmaq arzusu ilə gedən şəxs belə şəhid ola bilməyib. Bunu mən qeyd edeyim, çünki bayaq biz stolda əyləşəndə bununla bağlı müxtəlif söhbətlər gedirdi və misal təkik Alxasov Cəmalı və digərlərin yəni şəhidlik zirvəsinə ucalmaq üçün vətən müharibəsində mən şəhid olacam və geri qayıt gedən oğlan şəhid olmur. Yəni, şəhidlik sözün deməklə qazanmaq olmur, əməllə qazanılır o. Onu Tanrı yazır, onu hökumət vermir, onu Allah Tala verir. Şəhid sözü ona görə də ən uca zirvədir və mən istəyərdim ki, bu günləri Azərbaycan Respublikasının Şəhid Ailələri və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin adından 52000 şəxsi heyətimiz var bizim və bu şəxsi heyətin adından bütün şəhidlərimizin qarşısında valideynlərinin, analarının, bacılarının, övladlarının qarşısında baş əyirik və mən əvvəlcədən deməli idim bunu, amma mahiyyəti mövzunun bugün bu tədbirdə başa çatması ilə bağlı istəyərdim ki, 88-ci ildən da bugün, yəni 2 aprel 2022-ci ilə qədər nə qədər şəhidlərimiz var, onların qarşısında bir dəqiqə az şükürlə yad edək. Təşəkkür edirəm. Allah rəhmət eləsin. Yəni, mən niyə dedim 88-ci il? Bəzən çox adama müəyyən tədbirlərdə açıq ki, şəhidləri bölmək olmaz. Olmaz tədbir. 88-ci ildən 91-ci ildə qədər bu qardaşlar bilmir, biz bilirik. Konstitusiya aktı qəbul olunub. 18 oktyabr 1991-ci ildə, düzdürmü? 88-dən 98 oktyabr nə qədər konstitusiya aktı qəbul olunana qədər sayılır milli münaqişə zəminində. Yəni, digər dövlətlərin başqa bir dövlətlərlə arasında olan mübahisəli məsələlər sayılır milli münaqişə zəminində. Kimlərdir bunlar? Uşaq məktəbə gedəndə Rus dayanın oğurluyub aparırdı, verirdi erməniyə. Bu milli münaqişə zəmini kim düşürdü, nə bilim, Girifdu apardı, kim düşürdü, Ermənistandan gələndə, köç gələndə yolda öldürüldülər, neynirdilər, poyuzda qarşını kəsirdilər. Bu və digər halları milli münaqişə sayılır. 91-9 oktyabrda 94 may ayının 12-sinə qədər ateşəsə qədər, yəni birinci Qarabağ müharibəsi ateşəsinə qədər 25000 şəhiddi, 25000 şəhiddən sonra davam edir ateşəsindən da Lələtəpə döyüşünə qədər, 2 aprel 2016-cı ilə qədər davam edir, geri döyüş tapşırığının döyüş təmasının yerinə yetirək üçün bunlar da şəhid hesab edilir. Və 2 apreldən Lələtəpə döyüşündən davam edir vətən müharibəsi, Tovuz döyüşü, vətən müharibəsi, vətən müharibəsindən sonra nə qədər şahidlərimiz var hələ? Biz noyabrın 10 noyabr 2020-ci ildən bəri təxminən biz 50 yaxında şəhid vermişlər. Bəlkə də çoxdur, mən təqribi deyirəm, 50, bəlkə də çoxdur. Yəni, bunlar hamısı bizim ərazi bütövlüyümüzün uğrunda, torpaqların bərpa edilməsində, sərhədlərin bərpa edilməsində öz doğma diyarlarında canlarını fəda verərək şəhid olublar. Şəhidlər, bir daha deyirəm, şəhidlər Azərbaycan Respublikasında hər bir evdə, hər bir insanın qəlbində ən yüksək zirvədə dayanmış bir şəxsdir və onun valideynlərinə də hər şey baş əyirik. Və biz də bir təşkilat olaraq sizlərin qarşısında baş əyirik. Mən icazə verin, xatirə üçün mən asaqqal incimə, anıya verəcəm. Çünki şəhid anası üçün məclisdə asaqqala söz verirlər, amma təqdimat anıya verilir. Ona görə də incimə məndən. Çünki vətənin də adı anadır, ikinci adı. Hə,
Buyurun. Hemen Fəxri Fərman 27 sentyabr 2020-ci ildə 44 günlük Vətən müharibəsində kimi yaddaşlarda əbədəlik həşk olmuş şanlı qələbəmizin qazanılmasında ön cəbhədə döyüş tapşırıqlarının torpaqlarımızın azad olunmasında qəhrəmancasına şəhid olan xüsusi təyinatlı qoşunların baş leytenantı, yəni leytenant kapitan deyək, dəniz kişiləri üçün həşim olur. Dəyişdirilər, çatdırılır. Fərruh Mizəmmədoğlu tərtifi ediriş biz, tərtifi xatirə üçün biz tərtif ediriş və bu 52 bin şəxsiyyətin adındandır. Bu rəhbərlərin onu baxmayaraq 52 bin şəxsiyyətin adındandır. Mən oturan yerdə olar danışıq. Buyurun, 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 ana, buyurun, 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 problemi yox, buyurun. Həşimov Fərruh, mən anası Həşimov Fərruh, şəhid Həşimov Fərruhun anasıyam. Həşimov Fərruh 1988-ci ildə Sumqayıt şəhərində anadandır. İlk dəfə məktəbə 6 yaşında təməllü gimnaziyada oxuyub. İlk oxuduğu Azərbaycan dilini olub. Onu o müsabiqəyə Azərbaycan dilini ilə götürürlər imtihanına. Orada əzbər dediyinə görə onu imtihana götürürlər. Sonra 11 nömrəli məktəbdə oxudu, 1-3 ildə orada oxudu. 9-cu sinifdən getdi, hərbi Cəmşid Naxçıvanski adına 3 il Naxçıvanskidə oxudu. 4 ildə hərbi akademiyanı bitirdi, leysinant adını aldı. Leysinant adını alandan sonra bir neçə ildən sonra hərbi dəniz donanmasında çalışmağa başladı. İşlədi, öz üzərində işləyən uşaq idi. Qabağa getməyə sevərdi. Nə arxada dayısı, sambalı var, nə də əmrisi. Öz üzərində çox işləyirdi o həmişə. Öz üzərində çox işləyirdi. Deyirdim, amma mən qabağa gedəcəm, mən general olacaq, mən filan şikayət olacaq, mən gəl. O çox istəyirdi ki, general olmaq, admiral olmaq. Ona görə ki, deyir, sonra nəsə fikrim dəyişdi, dedim, amma mən gedim xüsusi təyinatlığa. İmtihan verdi. İmtihanlar çox gözəl keçdi yox. Çox gözəl keçdi. Getdi orada təlimlərdə iştirak elədi. Yəni onu aldılar. O günlərdən biri, məsələn 100 nəfərin içində biri də boğuldu. Öz üzərində çalışmağı sevindi, oxudu. Bunları 6 aylıq getdi, bunu göndərdilər İstanbula, Türkiyəyə. Dəniz pişikləri, bu Qara Dənizdə təlimlərdən çox keçib, bunun internetdə, YouTube-larda olmalıdır danışıqları. Qara Dənizdə neçə olan təlimlər keçiblər, Qara Dənizin dibinəkini təlimlər keçiblər, bunların da adını dəniz pişikləri hazırlıqla Azərbaycana sonra göndərdilər. 6 ay orada təlimini keçirdəndən sonra gəldi Azərbaycana. Azərbaycanda həm orada, həm burada xüsusi kəşfiyyatda işləməyə başladı. Ad qazandı, hörmət qazandı. Saf qəlbli uşaq idi, hər kəsə inanan uşaq idi. Bu uşaq oxudu. Dedim, mama, mən yenə də istəyirəm oxumaq. Dedim, mama, qurban, sən hara gedirsən oxumağa? Qayıdıb deyirdi ki, ay ana, başıma dönərəm. Mən öncə vətəndir, mən müharibəyə gedəcəyəm. Öncə vətəndir, sonra sənsən, ana, incimə gilən, həmişə qucaqlayıb öpərdim mən. Deyirdim, yox, ay, qurban olun, Aliyyə. Dedim mi, yox, mən qurban olum, mən incimirəm. Sən onsuz da vətəni sevən olmuşsan. Evə həmişə cəmat aboyu gətirdi, yekə bir bayraq gətirib mıxdan asmışdı ki, bu mənim bayrağımdır, heç kimin şey olmaz bu mənim bayrağımdır. Hər kəs deyirdi, ay fərmi, yox dedim, mən vətənimi sevirəm ayana. Yadıma gəlir ayana, birinci sinifdə mənə himni Nizami müəllim əzbərdən dedirtdirdi. 6 yaşı var idi o vaxtı Fərruhun, 6 yaşı. O uşaq deyim, əzbər. Dedi, mən vətənimi sevirəm, də nə deyim mən? Bu uşaq müharibəyə getdi. Getdi, şəhid oldu, gəldi. Ağladım, sıtqadım, xeyri yox. Ancaq ki, bilirsiniz mən nəyə görə, məsələyə nəyə yerə gətirmək istəyirəm? Fərruhumu, Qarabağ ordeni də var Fərruhumda. Deməli, 4-ün sağlığında almışdı bu uşaq ordeni. 6-sını da ölümündən sonra aldı. Qarabağ ordeni var balamın. Bəlkə mən səhv deyirəm haradasa, bəlkə mən bilmirəm bu qanunları. Balamın adını niyə əbədələşdirmirlər? Niyə buna fikir vermirlər? 15 il bu uşaq hərbidə olub 14 yaşından. Niyə, nəyə görə? Bax, mən bunu bilmək istəyirəm. Nəyə görə?
Bilmek istiyorum da niye gör uşağımın adını ebedileştirmirler, Qarabağ ordenini alır, mektəb adını verir, filan verilir. Ya bu 9 nəfər dəniz pişiklərinin içində yüksək rütbəli kapitan leysinan Fərrux Həkimov. Yanında bilin 7 aydır. Neye göre? Mən səbəbini bilmek istiyorum. Belki Tahir müəllim, belki mən düz demirəm hardasa. Mən gəlirəm bir şey istəyir, tamam eləyin danışığınızı. Hə, belki mən hardasa yol verirəm, belki mən adam... Bu indiyənə kimi mən şəhid anası olaraq, indi bəzi məsələləri istəmirəm bura qatıb. Yəni mən burada qalıram, Saray qəsəbəsində. İndiyənə kimi məni heç kim gəlib başa çıxmayıb. İcra hakimiyyətisin, bu əsələyir. İcra olsun, qayıdır, icra... Bax, onu kəsmə yenə, xahiş eləyirəm sənlə. Onu kəsmə. Sumqayıt icra hakimiyyətindən mənim qapma döyən yoxdur. Bir il 7 aydır balam yoxdur bu həyatda. Şəhid anaların adından istifadə eləyirlər, ancaq əməl eləmirlər ailəsi, 8 aylıq ailəsinin yanına gedirlər. Deyirlər, biz getdik de şəhid ailəsini elədik. Və şəhid ailəsi kasıbçılıqla böyüyən balaydı. Bunu sambalı, bir deyim ki, şey, kasıbçılıqla böyüdü bu uşaq. Bu uşaq öz üzərində çalışdı, nəyə görə, səbəb nəyə görə? Niyə mənə baxmırlar bir şəhid anası? Mənim heç nə ehtiyacım yoxdur. Allah mənə də, bax, işığın altında yaşayıram. Bir baxın da şəhid anasının işinin yanında, heç kim mənə baxmır. Heç kim baxmır mənə. Yəni, yüksək gərginliyi nəzərdə tuturam. Hə, yüksək gərginliyi nəzərdə tuturam. Heç kim mənə baxmır. Mənzili yüksək gərginliyi altında. Mənə mənzil də verilmədi. Mən səbəblərdən sonra mən sizə onları tahrib edirəm, istəmirəm orada düşsün. Yəni demək istəyirəm ki, bax budur, mənim yaşayışım budur. Qızımla yaşayıram, şükür onun məsləhətinə. Mənim odur ki, balamı əbədiləşdirmirlər, balamın adını heç yerdə çəkmirlər, 15 il hərbidə sərf edib həyatını. Sərbiyə qoyub hər şeyini. İstanbuldan, Türkiyədən çıxmış, başqa xarici ölkələrə göndərirdilər o uşağı. Hörmət qazanan uşaq olub. Döyüşçü yoldaşları həmişə deyirdilər ki, Fərruxu biz tanımadıq, biz tanımamışdıq, Fərruxu müharibədə gördük biz. Canavar kimi deyir, vuruşurdu. Xüsusi təyinatlardır. Yəni bu uşağı bütün döyüş yoldaşlarından soruşmaq olar. Maraqlana da kimsə istəsə maraqlana bilər. Dəniz pişikləri Fərruxu Həşimov izləmədi olur. Bunu hamı maraqlana bilir, hamı gəlir, bir-ikisi gəlmişdi o vaxtı, biraz giriləndim, elədim hamıdan. Bir-ikisi gəldi, xala xatırım qalmasın, yola verdilər, məni getdi. Mən balaca rütbəli uşaq olub, bax bu uşaq. Niyə mənim uşağımı, o mənim uşağımdır, ömrünün sonuna kimi mənim uşağımda olacaq. O uşağı nəyə görə bu Müdafiə Nazirliyi, niyə mənim uşağımı əbədiləşdirmir adını. Deyirlər, Qarabağ ordeni var, hər şey verilə bilər ona. Bir dənə küçə adı Sumqayıtda Kamil də Zakir Fəracov verib. İnşaatçıların zavodlar tərəfindən mənim xəbərim yoxdur. Kimi çağırıb oraya açılışa, kimi çağırıb orada adam gedib gəlmir. Mənim niyə uşağımı belə alçaldırlar? Nəyə görə? Mən elə bir anayam mı mənim uşağımı belə alçaldırlar? Hə? Bəlkə şəhid anası deməsinlər. O uşaq 15 il hərbidə qoyub həyatını. Kimsəsiz olub. Yəni, nə deyim mən sizə, nə deyim? Amanda suyu iç, biraz. Başma dem. Mən olsun da təsə adama. Nə suyu iç? Mən yəni demək istəyirəm ki, kitab dedisə, biyaqları kitab dedi, hanı kitabı? Mənim balam haqqında, mənim haqqında fikirləşən varmı? Kitabı da mənə versinlər, hə? Uşağı 9 nəfər. Biri də aprel döyüşündə də mənim balam olub. Orada da vuruşub. Mən istəyirəm balam əbədiləşdir. Hər yerdə qoy mənim səsim gəlsin. Mən lazım gəlsin, gedəcəm prezidentin qəbuluna. Onu mənim işinə tədbirlərə çağırırlar. Nə də bir şey, şəhid şəhiddir. Ancaq məni sayan yoxdur. Məni sayan yoxdur. Nə tədbirlərə çağırırlar, nə də bir şeylərə çağırırlar. Şuşuya gedirlər filandı, ora gedirlər filandı. Bura gedir, ancaq mənim adım. Mənim balamın adı heç yerdə yoxdur. Bilmək istəyirəm səbəbini. Tahir müəllim, gözəl insanlarsınız, gəlmişsiniz ziyarətimə. Allah canınızı sağ eləsin. Heç nə demirəm. Soruşun, xüsusi kəşfiyyatlı dəniz pişikləri. Gedin, xüsusi oğulların şeyləri vardı orada. Gedin, maraqlanın, görün Fərruq müharibədə necə döyüşüb. Döyüşü yoldaşlarından bir-iki nəfər gəlmiş danışırlar ki, Fərruq 36 nəfərdir, o sursatlı maşın yoxdur, vayenli maşında. O komandir olub orada.
komandiri olub. Uşaqlara deyib ki, düşün, sursat dolu. Deyib, düşün uşaqlar, ermənilər atır. Onların düşməyinlə, o şeyin partlamağı, maşının partlamağı bir olub, 36 nəfərin ömrünü xilas eləyib. Və buna nə deyirsiniz? Səbirli ol. Qubatlıya bayram salsan. Buyurun, Qubatlıya da bayram salsan, o uşaq olur. Bir dəqiqə. Qubatlıya da xüsusi təyinatları o eləyiblər. Amma təmizlik eləyiblər özləri, xüsusi kəşfiyyat olub. Təmizlik eləyiblər, qabağa veriblər, sonradan sonra arxada dəşkərlər gəlir. Özləri öndə gediblər. Az adamla gediblər. 25 nəfər olub, bilmirəm neçə nəfər. Az adamla onlar o Qubatlını aldılar. Prezidentə kimi qəbuluna gedəcək. Onsuz da uşaq açılıb qəbullar. Gedəcəyəm. Şikayətimi də eləyəcəyəm. Ona görə ki, mənim uşağıma heç kim fikir vermir. Mən bunu bilmək istəyirəm, Tahir müəllim. Gözəl... Bəs siz suallar cavablandırdım, narahat olmayın. Mən... Canlı anamın dediklər, bir lisa formalarını olasa kimi bildirəcəm sizə ki, Cəmlə ananın narahat edən tərəflərdən ibarətdir. Biz ümumiyyətlə istədiyimiz ordu ki... Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Zəhmət olmasa. Mən Həşmov Əlağa İsaoğlu, rəhmətli şəhidimiz Fərux Həşmovun əmsi oluyam. Cəmlə anamızı narahat edən tərəf ondan ibarətdir ki, bizi Sumqayıt şəhər şəhidimiz şəhid olduqdan Sumqayıt şəhər icra hakimiyyəti olsun, Müdafiə Nazirliyinin nümayəndə heyəti olsun, heç kim quru olaraq gəlib şəhid anasının qapısını döyüb bir maraqlanmır ki, ay ana sizin nə dərdiniz var, nə səriniz var. Rəhmətli sağ ikən özü anasına qulluq eləyirdi, anası şəkərdir, hipertonikdir, eyni zamanda da atası. Özü onların bütün dərmanlarını, digər bir ləvazimatlarını alırdı. Amma bugünkü gündə bu şeyləri edən yoxdur, rəhmətli şəhid olub, yük öz üstlərinə düzdür, mən bir böyük övlad olaraq onların arxasında durmuşam və duracam. Amma bizim istədiyimiz bizim dövlətimizdən, bizim icra strukturlarından, bizim müdafiə nazirliyimizdən bir qrup. Görürsünüz, bugün çox sağ olun, sizə özlərin minnətdarlığımı bildirirəm ki, gəlmişsiniz qazilərimizlə, bugün qapımızı döymüşsünüz, bir çayınızı içmişsiniz. Bax, bu sizin gəlişiniz, inandırım sizi bizim ailəmizə, bizim nəslimizə o qədər qürur verici hal oldu ki, yəni çox sağ olun ki, siz bugün gəlmişsiniz, bizim qapımızı döymüşsünüz, bizim dərdimizə şərik olmağa çalışırsınız. Bax, biz bunu istəyirik. Biz icra hakimiyyətindən də bunu istəyirik, müdafiə nazirliyindən də. İcra hakimiyyətində nədə dönəyirik? Bu günə qədər qapımızı döyməyiblər, onu görmüşəm bir yana. Özünüz bilirsiniz. Başa cavab deyil, ozlandır. Bəli, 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 tamamilə doğrudur. İcra bəli, öz nəzarətində saxlasın, öz qayğısını göstərsin. Amma biz Sumqayıt şəhər icra hakimiyyətindən bir qayğı görməmişik. Bizim də istədiyimiz nədir? İcra nümayəndəsi hansısa bir gəlir, deyir, Cəmlə ana, necəsiniz? Sizin nə dərdiniz var, nə səriniz var? Eyni zamanda onu da bildirim ki, Fərux Həşimov anası burada bildirdi. Süd təyinatlılardan şəhid olan ən yüksək rütbəli kapitan leytenantdır. Yəni mən məlumat üçün bildirim ki, bu dəniz pişiklərini dövlətimiz 100-150 nəfərdir ümumi sayla olaraq danışanda. Bunlardan çox deyil. Və bunları şəxsən yetişdirirlər belə bir güclü döyüşlər üçün. Və bu şəhid olan zabitə oxuduğu məktəb mi olsun, küçə mi olsun, nədirsə nə də Sumqayıt şəhər icra hakimiyyəti heç bir ilgi göstərmir. Nə küçə mi adı versin, nə məktəb adı versin. Amma sağ olsun, bu yaxınlarda biz Tərtər rayonundaydıq. Tərtər rayonunda bir sayılı tam orta məktəbdə Fərux Həşimovun adına sinif verildi. Yəni, Tərtər rayon icra hakimiyyəti, rəhbərliyi bunu görür, amma biz Sumqayıt şəhərində otururuq, bütün günü Sumqayıt şəhərində müraciət edirik. Biz oturduğumuz ünvanda, oturduğumuz məktəbdə, oturduğumuz şəhərdə bizə ilgi bəslənilmir. Cəmilə xanımın da sizlər vasitəsilə, cənab prezidentimizə, xalqımıza çatdırmaq istədiyi ondan ibarətdir ki, mən sizdən heç nə istəmirəm. Yerim, yurdum bəlli, evim, eşiyim bəlli, burada yaşayıram, özüm də xəstəyəm. Nə deyirəm? Gəlin çayımı için, bir maraqlanın, ana neyin istəyirsən? Bəli, yaşayış tərzindən maraqlanın, biz sizdən heç nə istəmirik. Şükür Allahım, mən də ölməmişəm, durmuşam anamızın, atamızın arxasında bir əmoğlu kimi. Amma mövzu ondan ibarət deyil. Siz bugün gəldiniz, bizim çayımızı içdiniz, çox sağ olun, bizim dərdimizə şərik oldunuz. Bax, bizlər üçün bu həyatda nə istəyirsiniz, bundan ötəsi yoxdur. Bir küçə adım, Sumqayıt şəhər icra hakimiyyəti, yaşadığı küçə mi deyim, oxuduğum məktəb mi deyim, bunu verə bilməz mi? Bu, onsuz da Qarabağ ordunu alıbdır və bu təltifə layiq görülübdür dövlətimiz tərəfindən. Özü də şücayətli
kapitan leytinantı olubdu. Orduda döyüşlərində, aprel döyüşlərində də özünün xüsusi şücaətləri var. Sağlığında da ona medallar veribdi. Yəni bu bunların heç birini haqq etmirmi? Bizim istədiyimiz bundan ibarətdir. Təşəkkür edirik dolğun məlumata görə. Düzdür, anamız ürəyi yanır, bir o qədər dolğun məlumat vermədi. Cahir müəllim indi fikrini bildirəcək. Bu qiymət veriləcək, birazdan sonra indi biz bu suallarla bağlıq, aydınlıq gətirəcəyik. İndi boşsun, mənim maraqlı bu ki, müəllim müəllim, istəyərdim, şəhərdin atası da öz yəni fikrini desin. Aydınlıq gətirəcəyim, aydınlığı anası gətirəcəyik. Ata kimi də siz də bilirsiniz. Ata kimi də mən deyirəm ki, uşaq çox cəsarətli, çox belə vətənpərvər, vətənə qarşı çox belə layiqli oğlan idi. O da bizim sayəmizdə, anasının sayəsində o ruhla böyümüş uşaq idi. Həmişə də irəlidə olub, heç vaxt o arxa şeydə olub, anadan həmişə gözünün qabağıdır. Bir bu vətən. Birinci vətən, sonra ana. Vətənimiz də düşmən altında olandan sonra daha bu nə vətən oldu? Biz onda biz onda oğlanlar nə üçün yaşayır bu torpağı? Bu tərbiyədən böyüdür. Bu torpağın özü. Nə siqareti var idi, nə söhüşü var idi. Heç nə yox idi. Sadə sakitçi gələrdi, gedərdi. Saf uşaq idi. Saf uşaq. O saflığının da hər şey başına gəldi. Torpağını, vətənini, hər şeydən uca tuturdu, həmişə. Yəni, anadan atanın uzaqda tuturdu, deyirdim, amma incimə. Axırıncı dəfə o bura gələdi. Biz onu həmişə təxr edirik. Mən müharibəyə getmək, bilmirdim müharibə. Mənə çox şeylər deyilmirdi xəstə olduğuna görə. Gəldi axırıncı dəfə bu qapıdan bayraq olanda yay vaxtı idi. Mən bilmirdim müharibə olacaq. Hər kəs bilirdi, mən bilmirdim. Gəldi, qucaqladı, boynumu öpdü. Mama, sən cənnətə layiq bir anasan. İnşallah cənnətdə görüşərik, ay ana. Bunu dedi mənə, axırıncı sözü mən başa düşmədim yenə də bu sözlə bu nə demək istədi. Bilmədim. Danışanda dedim, ay Fəri, müharibədir yaxı. Bildən sənə bir şey. Mama, mən yaralı gələcəyəm. Mən gələcəyəm, gəlməsəm də ana boş şeydi, vətən uğrunda getdim. Sadə bunun bu sözü oldu, vətən uğrunda getdim, boş şeydir, fikir eləmə, ağlama. Abaşıva telefondan danışırdı, mənə boğulurdun deyə bilmədiklərim sözlər olurdu deyə bilmirdim. Bəs mənim bu balamı, niyə bilməzlər, bilin getdi ayı balamı. Mənə deyən o da 32 yaşı baharında getdi, o bala dedim. Bir zəhmət olmasa digər şəhidimizin anasını ilə bir iki kəlmə alardıq. Həm bu mövzu barədə, həm də öz şəhidimiz barəsində. Yəni mən şəhid Məmməd Nuruzun anasıyam. Nuruz da yetim idi, hərbidə işləyirdi. Mahi vəzifəsində işləyirdi. Amma mən deyirdim ki, Nuruz hərbidən çıxmırdı. Yayda da neylə bir ki, çıx. Amma işə ilk dəfə işə girəndə 2 dənə qurban kəsdi, bayladı ki, mən hərbidə işə girmişəm. Onda apardı, kasıb evlərə verdi. Meşoğa qoydu, hamısını apardı. O da sevirdi hər günü, amma mən qoymurdum zabiti, yoxsa istəyirdim, çıxardım. O sənəd yığırdı zabitiyə getsin, müharibə başladı. Bir ay otobuska verdilər, heç olmasa o məzuniyyətim mənim yanımda keçdi. Hərbi hissəni də öz evimizin böyründəydi. Hasarın o tərəfi hərbi hissəydi, 888. Qubatlı rayonunda, Laçında. Tanıyıb qəsəb, indi getdi Laçında. Öz evini görüb, rəhmətlik. Sizin evi gedib görüb, tapıb, ya... Yox, getməmiş. Yaşadıqlarım var, Azam Tanıyıb qəsəbəsində, 88-80 hərbi sən düz bölündə yaşayırlar. Hə, aydın. Yolu keçənlərdə orada bulağı da var, görə bilərsiniz. Sən şəhərciyi var, orada yaşayır. Yəni, indi həmin hərbi sən Laçına yerləşdi. Köşkü getdi Laçına. Hərbi sən öz evimizin bölündəydi də, yəni ki. Sonra köçdü, getdi. O ki, Böyük Vətən müharibəsinin 70 illiyində də Moskvada iştirak eləyibdir obraz. Orada da Sovetin medalını almışdı. Var olun. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Onlar uca məqamdadırlar. Bizim hətta heç birimizin ixtiyarı yoxdur ki, onlara ölüm adını vermək. Çünki şəhidlər ölməzdir. Şəhidlər daim yaşayır, hətta ola bilər ki, bu dəqiqədə onların ruhu buradadır.
Başımız sağ olsun, milletimizin başı sağ olsun. Ana, ürəyimiz qubarır, başa düşürük. Övlad içkisindən ağır bir şey ola bilməz. Amma vətənin vətən olması üçün mütləq şəhidi də olmalıdır. Veteranı da olmalıdır. Qazisi, yarımcanı da olmalıdır. Onu elə belə demirlər ki, qazilər şəhidin şahididir. Onlar şəhadətə ucalanda həmən bax bu qazilərimizin əlindəki uniformaların üstünə tökülüb onların qanı. Vətən üçün canını fəda eləyən yoxdursa, canından keçən yoxdursa nə vətənlə danışmaq olar? Bir şey də vurğulayım ki, 35 mindən yuxarı şəhidimiz var. Barmaqla saymaq mümkün deyil bunu. Allah sizlərə səbir versin. Hörmətli aktrisamız burada iştirak edir. Özünüzü təqdim edib zəhmət olmasa siz də bir iki kəlmə alardıq. Mən Həşimova növrəsində Anəli qızı. Bizim gözəl oğlumuzun bebisiyəm. Allah ona gəni-gəni rəhmət eləsin. O qubatlını alanda dedi ki, mən qubatlını alacağım. Orada qəhrəman olacağım. Dedi və etdi. Və dedi ki, qubatlananda qurban kəsəcəm. Biz də onun gəlişinə belə qurban dedik ki, gəlsin, biz də qurban kəsək. Amma o bizim ömür boyu göz yaşlarına qərb edərdi. Amma deyirdi ki, Allah, nə bilə biz, Allah vətəni sağ eləsin, vətənimiz sağ olsun. Deyir, şəhidlər ölməz, vətən bölünməz. Biz indi onların hesabına burada azad nəfəs alırıq. Onların haqqı heç vaxt anılmaz. Mən nə deyim? Belə oğulları olan vətən heç vaxt yenilməz. Bəli. Var olun, sağ olun. Allah sizə qəni-qəni rəhmət eləsin. Bütün şəhidlərinizə, sən də onların içində mənim balam. Torpağı vətənin deyirəm hər şeydən artıq sevərdi. Hər kəsdən uca tutardı. Sənə bir daha qəni-qəni Allah rəhmət eləsin. Vətənini belə sevən oğullarımız olmasa vətən olmaz. Bir vətənsiz şəhid, şəhidsiz vətən olmaz. Təşəkkür edirik. Dair müəllim, xahiş edərdik bir balaca olsa da, yəni bir açıqlama verərdiniz mövzu ilə bağlı və bizim nəzarət təftiş komissiyası iştirak edir, hüquq şöbəsi iştirak edir, onlara da söz verərdiniz zəhmət olmasa. Buyurun. Dəyərdim ki, bu mövzu ilə bağlı açıqlama olsun. Demək, ana, biri 7 aydır müharibə qutarıb. Bu müharibənin qutarması ilə bağlı adlar, titul, xüsusi titullar Azərbaycan Respublikasının prezidentinin, yəni Ali Baş Komandanın, dövlət başçısının razılığı ilə həyata keçirilir və bunun həyata keçirilməsi ilə bağlı öncə təqdimatı yazmalıdır, xidmət etdiyi hərbiçilər tərəfindən təqdimat təqdim olunmalıdır. Onun döyüş yolu haqqında bir neçə əsər deyək, yəni döyüş yolu haqqında təqdimatlarda xarakteristika kimi təyinat olmalıdır, çıxarılmalıdır üzər. Məsələ budur ki, bu məsələ ilə bağlı, yəni biz buna hərbi xidmət keçirmək haqqında qanun var, deyilən bir qanun var, hərbi xidmət keçirmək haqqında qanunda orada bir gün göstərilir, internetdə də var, internetdə də onu açıqlayıb oxuya bilərsiniz. Yəni burada öncə ərzə ilə müraciət etmək lazımdır. Ərzə ilə yazılı müraciət etmək lazımdır dövlət başçısına, prezidentə, müdafiə nazirliyinə və xidmət elədiyi hər bir şey. Onu biz də yardımcı göstərə bilərik sizə, yəni Bakıya. Məsələ burdan ondan dedik ki, orada mən bu yaxınlarda Gədəbəydə eyni belə bir mövzu vardı. Bir müraciət eləmişdik prezident aparatına, prezident aparatından rəsmi cavab gəlib və cavabda da eyni mən dediklərimi dedi ki, o xüsusi adlarda, yəni vətən qəhrəmanı adı verildiyi halda, deyək ki, birinci Qarabağ müharibəsində hər hansı bir tituldu, sonra prezidentin verdiyi xüsusi titullardan olan yüksək titullar olduğu halda o zaman məktəb adı verildi. Məktəb, oxuduğu məktəbin adı yoxdur da yəqin ki, mən buraya başa düşürəm. Yox,
Mektebi adına verilmesi için bu mektep rəisinin özünün müəllimlərinin də bu mektəbdə oxuyub belə olub. Hazırda bizim şəhidimiz. Təhsil Nazirliyinə sorğu göndərmək. Sorğu verilməlidir. Məktəbin özünə də öz direktorda yəni sorğu verməlidir Təhsil Nazirliyinə. Bu məktəb mən cavablandıracağam. Mən bu sualınızı cavablandıracağam. Bu məlumatdır. Bilirsiniz, mən bir dəfə Təhsil Nazirliyinə şəxsən özüm məktub göndərmişdim. Xüsusi şücaəti olan şəhidlərimizə onu şamil edirlər məktəb adını. Amma bu Qarabağ ordeni var da elə bunun özü böyük bir yerdən altdan da üstündür da. Cənab prezidentimiz, cənab prezidentimiz fərmanda vermişdi. O fərmana istinadən bizim icra hakimiyyətləri belə bir kampaniyalar başlatdılar. Ay nə bilim bulaq açılsın, neynəsin. Cənab prezidentimiz də bilirəm. Cənab prezidentimiz də özü fərman verəndə demişdi ki, bizim şəhidlərimizi əbədiləşdirin. Bilirsiniz, bu fərmana istinadən, yəni icra hakimiyyəti orqanları, yerli icra hakimiyyəti orqanları, bunlar borcudurlar. Yəni şəhid anası durub, öz övladı haqqında ərizə yazması, özünüz oturun fikirləşin, nə dərəcə doğrudur. Əgər bir burun varsa ki, hansı ki icra hakimiyyətində, onlarda özlərində listə də var və bilirlər ki, bu insan nə işlə məşğuldur, hansı strukturda olubdur, dəniz piyadası mı olub, nədirsə nədə bunun bir önəmi yoxdur. Yəni, nədə olduğunu gözəl bilir. Sizlər bu gün bizi tanımışsınız və bu qapıya gəlmişsiniz və bilirsiniz, Fərrux Həşimov kimdir? Nədə bəyəm icra hakimiyyətində oturan hansısa bir struktur, Fərrux Həşimovun nə olduğunu, necə olduğunu bilmirmi? Hansı məktəbdə oxuduğunu bilmirmi? Yəni, onun üçün illa ki, cənab prezident fərman da verib, deyib ki, əbədiləşdirin bu insanların adlarını. Bu nə qədər üst-üstə 3000 Ali Başkomandanımız İlham Əliyev cənablarının hər verdiyi 10 sərəncamdan 5-i 6 şəhid ailələrinə, müharibə veteranlarına və qazilərə aiddir. O yerdə oturan məmurlar layiqin zəndi yerinə yetirmirsə, o demək deyil ki, yəni bu dövlətin dövlətçiliyi konstitusiyasında problem var. Cənab prezidentimiz fərman verirsə, icra hakimiyyəti orqanı yerli struktur borcludur ki, bunun üstündə işləsin. O keç mənə ad verməyə, mənim öz üstəmdə, o keç mənə ad verməyə, o mənim qapımı açıb gəlsəydi bura, bəlkə də mənə izah eləsəydi ki, ərizəni yazıram bura, ana əziyyət çəkmə bir imza at, mən atardım. Onsuz da biz məktub ünvanlamışıq, müəllim deyir, müdafiə nazirliyinə də mən vəkillərimə tapşırıq vermişəm, məktub ünvanlatdırmışam, mən Sumqayıt şəhər icra hakimiyyətinə də məktub ünvanlatdırmışam, cənab prezidentimizə də məktub ünvanlatdırmışam. Ya bu, deyəcəm indi onda. Bunların hamısı ünvanlanıbdır. Bu məktublar getdikdən sonra icra hakimiyyətindən bir nümayəndə gəlir çıxır ortaya ki, bəs siz məktub ünvanı deyirəm, qardaş, sən bizim qapını tanımırsan. Sən mənim qapımı tanımaya. Sən hansı deyirəm, cənab prezidentimizin fərmanı var. Fərmanla bağlı nə işlə görmüş? Elə o məktublardan sonra zavodlar tərəfində yeri yurdu bəlli olmayan bir yerdə küçə verdilər və küçə də verməyə qoyaraq bunu adabında üsulunda da eləmirlər. Sən küçə verirsənsə bir şəhidin atasının anasını çağırırsan, açılış edirsən, bilirsən nə deməkdir. Yəni, mənim deməm odur ki, qanunvericiliyin tələblərinə uyğun. Hə, demirəm, Milli Qəhrəman Müdafiə Nazirliyinə danışıqlarım var, mən onlara məktub hazırlatdıram, o göndəriləcək ki, mən istəyirəm Milli Qəhrəman adı verilsin mənim oğluna. O, qanunvericiliyin tələbinə uyğun olacaq, o ayrı mövzudur. Amma cənab prezidentimiz fərman veribsə, yerli icra hakimi orqanları, icra hakimləri borcludurlar, cənab prezidentin verdiyi fərmanı icra eləsinlər. İzah edə bildim fikrimi mən. Əgər bu borcludursa, nəyə görə o borcun yerinə yetirməməyə bir yana bir şəhid anasının yəni, qapısını gəlib görürsün? Mən üzr istəyirəm deyə. Mən belə bir şey düşünürəm ki, bilim indi, yəqin ki, burada Ramin Şinov təşkil bir də mavim buradadır, hər iki mavimiz buradadır, biri dışdadır, bir də nəzarət təşkil təşkilatı üstədir mavimdir. Artıq ana danışanda o mövzu ilə bağlı çəkiliş göndərildi. Müzakirəyə göndərildi, müzakirəyə qoyulacaq. Çox sağ olun, çox sağ olun. Sizin iş xəbəriniz olmadan artıq o göndərilib, o çəkilişdə göndərilib. Eyvallah, sağ olun, çox sağ olun. Amma bugün məqsəd nədir burada? Qanun verdikdə nəzərdə tutmuş qaydada Sumqayıt İcraşmətindən demək olar ki, Sumqayıt İcraşmətindən o qədər şikayətlər daxil olur ki, onun yığıq-yığıqdan qutamaq olur. Yəni, Sumqayıtın icra başçısı, şəhər icra başçısı, belə götürək, digər şəhər icra başçılarından fərqlidir, nə də fərqlidir. Bu qəbirdən olan insanlara qayğı göstərməkdən boyun qaçırdı prezidentin
fərman və sərəncamlarla demək şəhid analar üçün nəzərdə tutulmuş şöbə yaradılıb. Prezident hətta göstəriş verdi dövlət başçısı ki, hər rayonlarda şöbə yaradılsın, şəhid ailələrinə, qazilərə dəstək şöbəsi yaradılsın, onların Bəl. Problemləri yerində həll olsun. Biz ictimai təşkilat kimi bu məsələləri qaldıra bilirik. Yəni onun hüququ qaydada, onun normativ hüquqlara müəyyənləşdiriliyi əsaslandırırıq, hərbi xidmət keçmə haqqında qanunları tətbiq edirik və yazıb göndəririk. Bu başqa bir şeydir. Amma məhz şəhərin nəzdində, rayonun nəzdində tapşırılıb birbaşa dövlət başçısı verir ki, bunlara qayğı göstərin. Bu sizin qapın döyməlidir. Bu maraqlanmalıdır ki, sənin suyun gəlir, qazın gəlir, işığın gəlir, nə qədər pensiyasan, bəlkə xəstəsən, bəlkə açdan. Və mən belə başa düşdüm ki, və bizim bu rəhmətli qardaşımız, Fərruh qardaşımız da hələ evlidir də yəqlanmalı. İki evladı var. İki evladı var. Bu fəalinin Sosial Təminat Nazirliyinin 10 sahili qərar, Nazirlər Komitetinin qərarı var. 15 yanvar 1994-cü ildə 15 yanvar anlayış var, şəhidli anlayışı, şəhid ailəsi kimlər hesab edilir? Hə, bax, mən onu bilmək istəyirəm. O qərar, 15 yanvar 94-cü il 10 sahili qərardır, birbaşa deyirəm. Mən onu yani, qərarda tam açıqlanır, internetdə də var, bilmək hər bir yeri yaza bilərsiniz. 15 yanvar 94-cü il 10 sahili qərardır. Orada tam öz açıqlaması var. Orada o qanunda şəhidli anlayışı kimlər hesab edilir? Şəhid kimlər hesab edilir? Ata, ana, baba, nənə, həyat yoldaşı. Bütün övladına əgər ata, misal çəkirəm də mən, misal üçün deyirəm ki, ata, ana dünyasını dəyişirsə, həyat yoldaşı dünyasını dəyişirsə, şəhiddən dünyaya gəlmiş övlada status verilmir. Qanun deyir ki, o zaman ona status verilə bilər ki, o anadan gəlmə qüsurlu şəxs olur, bu da 100 mində bir nəfərdir. Demək ki, Nazirlər Kövvətinin qərarından irəli gələn yazılmış təlimatlarda özünün şəxsi əlavələrdir. Kim başa düşdünmü? Yəni, belə götürür. Həyat yoldaşı ilə anası ilə atasına ayrı-ayrıqda pul verir. Soğurta pulun iki hissəyə ayırır. Prezident təqaidini iki hissəyə ayırır. Nə bilim, mənzili iki hissəyə ayırır. Məclis, Azərbaycan Respublikasında Milli Məclisdə bizim hörmətli deputatlarımız var, 125 deputatlarımız var. Onlar bu ağrını çəksəl bilərlər. Yəni bu işlərə yenidən baxılmalıdır. Ata-ana varsa, ata-anaya bunun pensiyası gəlir. Prezident təqaidin bunun ailəsi. Və bizim təşkilat 30 ildir bu qəbildən olan insanların yanındadır, daim dəstək olur. Və bunun üçün bizim burada bu işlə üzrə birinci mağdur var. İlyas Əhmədov və arxasında da Ramin Şirinov demək nəzarət təşkil və təşkilat işlə üzrə o da sədr məmurudur. Ramin Şirinov demək var ki, başlı 3000 şəhid ailəsinin həmişəyə yanında olur. Bütün rayonlarda ezamiyyətdə olur, o qədər ezamiyyətlər doğur ki, hətta onun yorğunluğu, onun davlinəsinin yüksək formasını iki dəfə ölü vəziyyətində skor yaparlar. Buyur İlyas mənim, sən sonra Ramin mənim aydınlıq gətsin. İlyas Əhmədov. Əşbov, xüsus təmin atlarının qüvvələrdə xidmət edib, xüsus təminatlı qüvvələrin iş yaranışı mənim yadımdadır, çünki mən ilk öncə o vaxtı 888-in tərkibində yaradılmışdı, yaşmada. Xüsus təyinatlar yaradılmışdı, mən onda qərarcı rəisim, o xüsus təyinatlarda qulluq eləmişəm. Cənab Heydar Əliyev, onun liderimiz, onun açılışına gəlir demişəm. Yəni, xüsus təyinatların ilk inkişaf etdirmək üçün cənab prezidentimiz, yəni onun liderimiz həmişə onun açılışına gəlirdi. Dəniz kişiləri yaranışı günündə mən həmin orada iştirak eləmişəm. O həmin müddətdə də orada iştirak elədi və orada qərar qəbul elədi ki, xüsusi təyinatlı qüvvələri bundan sonra da inkişaf etdirmək lazımdır. Bəli, hal-hazırda ümumi liderimiz sağ dünyasında. Onun evladı bu işi davam elətdirir. Mən geniş iddiam eləyə bilərik, amma həqiqəti yeri tapmağı istəyirəm. Və bütün dünya üzrə, məsələn, müəyyən yerlərə xüsusi təyinatların təlimləri keçirdi. Qardaşımız Həşimovda xüsusi təyinatların müəyyən kursları var ki, o kurslarda iştirak edib, daha fərqlənmə diplomu ilə bitirib. Biz bunu layiqınca dəyərləndiririk, çünki vətən üçün, torpaq üçün gedən hər bir şəxs xidmət elədiyi yerdə harada olur olsun,
öz layaqətini göstərir. Bu da bizim Azərbaycan xalqının, Azərbaycan millətinin, Azərbaycan dövlətinin evladlarının layaqətli çıxışından asılıdır. Yəni orada göstərir o diploma olmalı. Bu özü bir pirusdur. Yəni bu xalqa, vətənə xidmət etmək deməkdir. Və oradan qayıtdıqda gəldikdən sonra 30 il müddətində biz torpaqlarımız 20% torpaq işğal altındadır. Biz o işğal altında olan torpaqlarımızı azad etmək üçün xüsusi təlimlər keçirik və getdik. Həmin qardaşımız o xüsusi təlimlərdə iştirak edib gəlib və Azərbaycan torpaqları uğrunda gedən döyüşlərdə rəşadət göstərib, qəhrəmancasına şəhid olub. Bu günləri biz onun anasını ziyarət etməyə gəlmişik. Və biz onun anasının qarşısında baş əyirik. Ana, siz evladı itirməmisiniz. Siz 10 min evlad qazanmışsınız. 10 minlik Azərbaycan xalqı bugün sizin arxanızdadır. Siz özünüzü tək hesab eləməyin. Bugün biz bura gəlmişik. Şəhidimizin anasının, atasının, yaxın qohumların ziyarət eləməyə gəlmişik. Mən inanamam ki, şəhidimizə bu yaxında hüquqi qiymət veriləcək. Dəfələrlə bizim prezidentimizin, Ali Baş Komandanımızın məmurları yerində oturmaq barəsində dəmir yumruğunu göstərib və tapşırıq verib ki, şəhid ailələrinə, şəhid analarına, şəhid ailələrindən olan qisimlərə Qarabağ qazilərinə, müharibə veteranına xüsusi diqqət getirilsin. Ola bilər ki, bu işdən onun heç bir xəbəri yoxdur. Amma yerdə olan icra hakimiyyətləri, yerdə olan hakim dairələr bu məsələni qaldırmalıdır. Mən dəfələrlə görmüşəm Milli Məclisdə Sahibə Qafarovanın iştirakı ilə dəfələrlə bu məsələlər qaldırılıb, hüquqi qiymət verilib. Və bundan sonra da inanıram ki, onun Sahibə Qafarovanın yanında olan Vitse prezidentinin bu barədə ben rayonlara gedir, mən diqqətlə izləyirəm. Sahibə Qafarovanın vitse prezidenti var, Adil müəllim. Dəfələrlə şəhid ailələrinə görüşür, onlara hüquqi qiymət verir, onlara köməkli göstərir, dəstək verir. Siz elə düşünməyin ki, Azərbaycan xalqı, Azərbaycanda yaşayan məmurlar hamısı bir qaydadadır. Bəziləri var ki, öz hüquqi çərçivəsindən qırağa çıxır. İnanıram ki, bu yaxında o cənab prezident onları hamısı yerinə oturduracaq və bizim şəhidimizə hüquqi qiymət veriləcək. Çox sağ olun. Təşəkkür edirik. Təşəkkür edirik. Buyurun, zəhmət olmasa, Ramin Şirinov. Dəyərli analar, mən anamızı dəfələrlə tədbirdə görmüşəm, sizi görməməyəm səbəbi də ki, bəli bu gün sizin tədbirlərdə olmamağınızdır. Mən çağırılmamışam, ona görə getməmişəm. O da üzr istəyir ki, o bizlərin günahıdır. Bizi çaşdıran ictimaiyyətdə olan bəzi ünsurlar var ki, bu gün şəhid olub Fərux, ona özlərini sahib kimi göstərirlər. Kim mən Fərux'am adlandırlar özlərini. Amma Fərux'dan danışmağa ehtiyac deyil. Nəyə görə deyilmə ehtiyac deyil? Yəni, onun xidmətindən ehtiyac deyil danışmaq. Hər kəs bugünkü gün balacadan böyüyə kimi hamı bilir ki, dəniz pişikləri deyəndə nə deməkdir və oranın zabiti olmaq nə deməkdir? O döyüşdə olub Qarabağ ordeni almaq nə deməkdir? Bunun haqqında valla bizə danışmaq, yəni ki, bir möcüzədir. Mən onların içində olmuşam. Yox, müəllim dedi, mən 98-dən bura özüm hərbi çaləsindənəm. Gözəl bilirəm ki, döyüşçü olmaq, bu xidmətdə döyüşçü olmaq nə demək? Ana qaldı, ananın sizə aid olan işlərə, mən sizə bir şey deyim ki, burada bir kiçik bir zamanın içində bir söz söyləyəm ki, siz bizim yanımızda olmanızı gün bu dəqiqədən bir neçə saatdan sonra hiss edəcəksiniz. Çox sağ olun. Mən sizə söz verirəm.